şekillerde? Bu ne şekillerde sana soruşuram? Ha? O ne şekillerde sen zamanlıkta çektirmişsin, indi bütün internet bu şekillerden danışır. Tezegül, beni sen niye diyabir edersen zahmatın içinde? Bütün saytlar hamısı senin şekillerini paylaşır ki Şemlin gelecek hayat yoldaşının şekilleri yayıldı. Şok, şok, şok. Zehir şok. Aşkım, benim haberim yoktu. Ben ne bileyim? Evvelki erim paylaşır. Evvelki erim. Evvelki erimi araştırmışam da kim paylaşır? Akif paylaşır, Gazenfer paylaşır, Kolye paylaşır, Mail paylaşır, Hekayet paylaşır. Kim paylaşır da hansı erim paylaşır? Şemi, ne bileyim? Hansı paylaşır? Ben onunla o söhbətin axırına çıxacağım. Təzə görə. Bu söhbətin lap dibinə gedib çıxacağım. Görüm sənin bu şəkillərini internetdə kim yayıb? Başa düşdün? Hə, biyabr olmuşam, hey biyabr olmuşam, hey biyabr. Bilirsən haralardan zənglər gəlir bana, bilirsən kimlər zəng eləyir. Öldük yerə girmişəm hemen. Vaqif Əsadov yığıb ki, ay Şəmi, nə məsələdir, nə söhbətdir bu, şəkillər yayılıb. Lazımsa gedək o qardaşı tapaq, yolda saxlayaq, söhbətimizi eləyək. Nə bilim, Karateist Rafael Ağayev yığıb məni ki, ay Şəmi, bu nə biyaburçuluqdur belə. Lazımdır gedək söhbətimizi həll eləyək. Axırda sağ olsun, Hacı Nuran yığdı mən ki, ay Şəmi, narahat olma, bu olan şeydir, sən... Bafler adamsan, senin aile hayatına müdahale etmek istiyorlar, onlara fikir verme, biraz o sakinleştir. Təzəgül, ben demişim, senin geçmişin bana maraqlı değil. Ama ki, geçmişten olan, bak böyle şekiller, açıq, saçıq, püh, baka bilmirəm o şekillere. Açıq, saçıq, çılpaq şekillerin senin internette niye yayılır? Ha? Gidip kimlerse kozaqlaşıb şekil çektirib, ne bileyim, yataq yerde şekil çektirib, kupalnikte şekil çektirib, hiç olmasa elini örtərdin. Əsəbimə... Nəsirəm, ey? Nəsirəm? Nəsirəm, nəsirəm? Şöşi, məşğulam, bu dəqiqə ailə... Tapıbsan? Po? Harada? Hə, Oğuz'a gedib çıxıb. Yaxşı, yaxşı şöşi, yaxşı gəlirəm. Tapılıb. Gedirəm onun dərsini verəm. Onun dərsini verim ki, qoy bütün ərlərinə dərs olsun ki, sənin keçmiş həyatını qurtdalamasınlar. Nə təsən şöşü? Sağ ol, yaxşı olun. Şöşü, sən bana konkret dinən. Təzəgülün o intim şəkillərini internetdə yayan o ədlaf. O şərəfsiz kimdir? Şəmi, o şərəfsizin adı Bəbirdir. 500 Bəbir. Olar ki, Oğuz şəhərindəki villasında gəlib dincəlir. Tık, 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 stop, stop, stop. Bəbir, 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 Bəbir. Şoşu, mən öz Zaksda yoxlamışam axı, onun Bəbir adında heç bir əri olmuyor. Bunlar Zaksda qeydiyyatdan keçməyibdir. Bunlar elə 40 günlük nikahla bir yerdə evlənibdir. Sonra kız qayıdıb ki, gədə narkomandı, gədə də qayıdıb ki, qızdan uzaqda olsun. Dinlə bir şey işdirəm mən bu Təzəgüldən. Axırda ürəyim patlayıb öləcək. İşte sen daha... Sən o Təzəgülü sevəndən senin gözlərin kör olub, qulaqların kar olub. Akişi, sana 100 dəfə dedim ki, nə görmüşsən bu Təzəgüldə? Ona yaxından baxanda akişi qoz ləpəsini oxşuyur. Ha, şöşü, xayiş edirəm. Şöşü, xayiş edirəm axı səndən. Ha, bizim Ramazanda bu söhbətlər olub, bu söhbətlərin üstünə xaç çəkmişik. Deyəsən, sən bizim keçmiş günlərimizi yaddan çıxartmışsan. Ha, yaxşı idi, əlim ayağım bütün gün suyun içində moykada moyşik işləyirdim. Ha, indi amma öz moykalarım var, öz işçilərim var. Hər gün gəlirdi sanki, Şəmi, yüz ver, yüz ver, yüz ver, yüz ver. Və bu Təzəgül olmasa bu yüzlüklər hardandır? Ay şöşü, fikirləşdə bir məntiqin olsun da. Deyək ki də Şəmi, hər dəfə təpəmə vurursan sən də, xalam oğlusan da, indi borcu işləmişəm də, pulum olanda qaytaracam. Nəysə, eşit məni, eşit, diqqətlə eşit, əlində kim qoy yerəm? Diqqətlə mənə qulaq as. Mən həmin o bəbirdi, kimdi, vağzım açdıracaq bu, bu yəqət. Onun başına 10.000 pul qoyuram, yəni bir paşka. Bir paşka pul qoyuram. Onun ölüsünü, dirisini kim tapsa bir paşka onundur. Şu, yaxşı. Mən indi uşaqlara zəng edəcəm, hamısını yığacam. Əməliyyatı həyata keçirdik. Gör nə deyirəm. Sən sürürsən yolun sağından, mən sürürəm yolun solundan. Çünki Bəbir şəhərdədir, gözə çap. Ay sağ ol, danışdıq. Şirin, Ayşəm, üstündə pul varsan, mənə 100 manat keçənə. Vallahi üzüm gəlir, sanıram deyirəm. Sən məni. Hala, 28 manat. Qaytaracam. Tamam. Ağsaqqal gəl çıx da bayaqdan səni. Gəlmə, gəlmə, yaxındırma. Hələ oradan sözü denən. Utanmırsan, sen haberin var. Bütün saytlar senden yazır. Təzəgülün başka bir kişiyle, bəbir attı kişiyle şekilleri yayılıp. Ya buralasan seni. Gel bir salamla. Yok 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 yok. Salam verip beni de hürmetten salma.
Çok hürmetsiz adam olmuşsan sen. Ben senin yerine utanırım Ayşem'i. Utanmırsan o nedir? Tüm saçlar senden danışır. Ayıp olsun sana. Gel, ben senin ya. Yanında dayanmak istemiyorum Ayşem'i. Utanmırsan o nedir Meyti? Tezecül nedir ki? O yaşta arvada girişmişsen oyla yaşıyorsan. Utanmırsan saklayır seni. Puluna göre. Ancak puluna göre sen ondansan. Şemi bir avırçılıktı. Ben senin yerine utanırım. Yak gelme. Oradan utanırım senin yerine. Başa düştün. Kim olsa bu hareket eylemez. Tezecül'e puluna göre. Hayır birim kömür söz mü değil ya? Buyur gelin. Bəs mən də gəlmişəm həmin o bəbir axtarım da. Bəs təzə gülün şəkillərini yayan axtarım mən, axsaqqal. Nəyə görə Oğuz deyən, nəyə görə gəlmişəm? Bilmirəm. Bir deyən bir qulaq as, sana mənə qulaq as. Yaxşı. Gəlmişəm ki, o əclafı tapım, deyim ki, tutum yaxasından, bax belə. Deyim ki, düdük. Bırak, mən yaxamın. Sən təzə gülün şəkillərini yayırsan internet. Ay, sağ ol. Bax, elə eləməlisən. Yoxsa ki, puluna görə gelib yaşayırsan qoca bir arvatla. Utanmışsan, haram pul. O pul nədir ki, sən ona görə o arvatla yaşayırsan. Utanmışsan, Şəmi. Utanmışsan yerine. Gel, bak. Tutaq ki, təzə gül. Bak, bu dəqiqə sənə desə ki, axsaqqal. Gəl mənimlə evlən. Mənlə münasibət qur. Mən o dəniz qırağında olan balıq restoranları keçirdim sənin adına. Navranda olan istirahət mərkəzini keçirdim sənin adına. Evlənmərsən təzə gül. Hanım, nə vaxt deyib Şəmi? Deyib, bir dəfə o sözü deyib mənə təzə gül. Heç vaxt bəlkə deyib, hə? Bizim verə. Misal üçün deyirəm. Deyib, bəlkə də deyib. Onu mən hiss eləmişdim, çoxdan məndə gözü var. Sən özün fırladırsan Şəmi. Gör, əgər aranı soyub şeylər bir dəfəlik o sözü deyib sənə. Məni birləşdirib danışdıranı. Mən narahat olma, hər şeydən oradan sənə payı. Ay kişi, ay özümdən deyirəm, yəni misal üçün deyirəm. Yalan deyirsən, mən hiss eləyirəm o deyib. O bu deyib ki, məndən xoşu gəlir. Sən prosta istəmirsən. Bir dəqiqə deyəm, mən bilirəm. Bir dəqiqə deyəm, danışmıram. Sənə pul lazımdır. Pul lazımdır. Bəli. Həmin o dəbirin başına 10 min pul qoyuram. Get onu tap, mən sənə 10 min çıxarım. Manat, manat yoxsa dollar. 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 Sağ, Şəmi, sən sağ, yaxşı adamsan. Dəbirin başı mənlikdir. Başa düşdün? Mən gətirirəm onu. Amma o təzə gül elə bir söhbət deyilsə, xahiş eləm mənə demə. Yaxşı, ki danışmasa qalx. Lazımdır da pul. Nə deyir? Yaxşı. Oldu. Oldu. Sağ, sağ. Pul dəbirin başı mənlikdir. Dəbirin başı 10 min. Dəbirin başı 10 min. 10 min dollar. Bəlkə indi 200 dəbirin. Şəmi gəl çıx da. Görmürsən, hərəmizi salıb bir dənə kırığın içinə, bizi buradan çıxmağa qoymur. Deyir, buradan çıxsa sizi bundan da pis kırığa salacağım. Bundan da pis. Ah, saqqa, sən öz adından danış. Şirinin voləsi öz əlindədir. Ürək nə baxsa bu kırıqdan çıxa bilər, başa düşdün? Posa mən çox kırıqlarda olmuşam, mən buna rahatdır. Ona görə mən burada. Bir dəqiqə, mən üzr istəyirəm, ay xəmir mə... özün sənə xəmir məlli. Bağışlayın. Bəbir məlli. Bağışlayın. Mənim kuruqdan narazı deyiləm. İntasi mənim torpağım şoran torpağıdır. Məyə apar qoy mümbüt torpağa, mən qalıb orada da. Asa torpağa gedirdik. Gümşid, mən qurban olmuşam. Gümşid özünsən, bəbir müəllim. Nə fərq var, nə fərq var? Eşkin, sən qurban olmuşam. Mən bunlardan tez gəlmişəm kuruqa. İndi bilmirəm, sağı bıraxım yoxsa solu bıraxım. Qalmışam belə. Əsbi tapana bax. Bir dəqiqə deyən görüm, hə? Bəbirsən, küçə pişiksən, haranın zibilisən, nəsən, hə? Bu nədir, zahmatın başına? Sən öl, sənin kuruğa salıb səni ay üçün burada oynadaram, ə, çaşma. Duxum çatır ayağını bu kuruqdan kənara qoysan, sən gözlərimin arasında bir dən yumruq olan qaşlarını tökülər. Təzə gəlinlərə oxşayarsan qaşlar alınmış ki, bildin ə? Pencəyiniz adına bax. Mən niçə elə, Şəhəm məllim başımıza pul qoyub bir başqa, mən taksi şoförüm. Sən nə, Şəhəm? Bəli. Hı? Bəli, mən çox üzr istəyirəm. Şəmi mənəm, arada mənə müəllim deyə də müraciət eləyirlər. Yəni hörmət əlaməti olaraq söhbət yəni tanıdığım adamlardan gedir. İndi qismət olar tanış olarıq, oturaraq bir yerdə çörək yeyərik. İndi siz də gələcəkdim Şəmi müəllim deyə müraciət eləyə bilərsiniz. Nəysə, xülasə. Mənim söhbətim nədən ibarətdir? Deməli bu yaxınlarda mən kompüterim vasitəsilə internetdə şəkillərə nəzər yetirərkən gələcək həyat yoldaşımın şəkillərini gördüm və çox hiddətləndim. Və məndə sual yarandı ki, görəsən bu gələcək həyat yoldaşımın yanındakı dayanan bu üzü nurlu insan kimdir? Mən gəldim və həmin o sualın cavabını tapdım. Deməli, həmin adam siz imişsiniz. Elə mən yaymışam. Siz yaymışsınız. Bəli. Çox gözəldir. Vanna Propkası. Vanna Propkası. Fəlakət, qardaş sənləndir, gör nə deyir. Bəli, bəli. Sənlə dələm bununla, Vanna Propkası. Çox gözəl müraciətdir. Təzə gülüm məndə bəli. Bir qazer şəkli var. Bir qazer şəkli var. Mazqimi xarab eləmə. Yoxsa götürüb hamısını bir-bir yayaram. Bildin? Öz də sən. Eşitmişəm, bax, sən. Mən, bəli, mən. Mən başıma, mənim başıma pul qoyursan, hə? Mən... Bu işıqlı dünya var, ya, bu işıqlı dünya var. Bəli, çox gözəl, bəli, çox gözəl. Bu işıqlı dünya sənə qaranlıq eləyərəm. Bildin? Başa düşdüm mən, hər şeyi başa düşdüm, amma çox üzr istəyirəm, yenidən bir sualla sizə müraciət eləyəcəm. Yəni, bu işıqlı dünyanı qaranlıq eləyirəm deyərkən nə nəzərdə tutursunuz, üzr istəyirəm? Bir dağa. Aha.
gördünüz? Kəmi, dur da gör, neçə saat tuzanmışam. Dur da ayağa. Ala, dur, yeşə kişisi ala. O buna vurub udarı. O udardan yıxılıb yerə. Görün bu udarı mən vursam bu olar bu yerə. Bir dəqiqə deyəmin görüm, hə. Gedin bir sudan zaddan gətirin, belə içsin, ayılsın da. Kişisiniz, hə, qorxudan kuruqdan çıxmırsınız, hə, adınız var, çağınız. Ala, nə var, hə? Elə bizə çatır. Biz ayaqqabılar geyinib təpiklər vurursam bizə. Çıxmırsan, çıx da keçin, çıx. Ya, sakin, sakin durun, sakin durun. Böyük kimi, aksaqqal kimi ağlıma kreativ ideya gəldi. Bu, gələ bizə demir, quruqdan çıxmayın, düzdür. Biz də öz başına da ölüyə, çıxaq da ölüyə. Quruqu götürürük, bax belə. Götürürük, öz quruqumuzdan hərəkət edirik. Nədədir? Sağ ol, Fəli, dəlidən doğru xəbər. Sağ ol, Fəli. Hə, Qılman, gəl burada, orada niyə durmuşsan? Gələnmərəm, gələnmərəm, səncəl üçün. Bir ağları bəbir məllim dinət ki, quruqdan çıxmıyon, hə? Demək o neçə bilir mi, deyir də? Siz gedin, mən buradayam. Yaxşıdır bura. Ay, Şəmi. Ay, bir dəqiqə. Şəmi. Ay, Şəmi. Qurban olaram sən. Qurban olaram. Ay, Şəmi, nə oldu, hə? Hə? O. Gün çıxı. Hə, mənim, Şəmi. Şəşir, şəşir. Ay, şəşir. Ay, can. Sən yerdə mənim bu yaşıl pencəyimi geyin, sənə elmə. Qırmızı deyət, qoy, nə yaxın? Ay, yaşıl deyək, qırmızı, sən də gözü qaralıb da. Baş gedib. Zahra da, no comptdır bura. Ay, yox, ay, Şəmi. Hara getdi o bəbir? Şəmi, çıxdı getdi, Şəmi. Hara çıxdı getdi. Mən rahat olma, narahat olma. Hara getdi o, Şəşir. Çıxdı getdi, Şəmi. Çıxdı getdi. Şəşir. Ay, can. Başında silahlarımız var. Götür getdik. Silah var. Ay, maşında silahlar hardan da, Şəmi? O vaxtı Hacı Nurandan almışdıq, Razborka gedəndən. Yadındadır mı? O silahları da götür getdik. Görüm, mənim qabağıma çıxan oğlan olacaq yoxsa yox? Yox! Şalvar da partlamağa vaxt açdı. Gəldim, Kəmi. Şəmi! Onun yuvası buradadır. Şəmi, bu saat onun yuvasını dağıtacağım. Gəlin dalımca. Gəl, gəl. Gəl. Ay, kaçtın Şəmi! Görəsən. Şəmi! Ay, Şəmi! Şəmi! Tapmışam. Nədir o? Gəlin bura. Nədir o? Təzəgünlə olan bütün şəkillər buradadır. Bu iyi. Hanı o? Şəmi! Bütün təzəgünün şəkilləri dəbirlə. Hamısı bu albomdadır. Saxla bunu. Saxla. Bir dəqiqə çəkilin. Çəkilin, hamı çəkilsin. Oğlum, ala. Çəkilin, gəlin. Çəkilin, bunlar apara görə. Çəkilin, o tərəfə. Camatın burada şəxsi şəkilləri var. Nə olub? Nə baxırsınız? Bəlkə elə şəkillər var ki, mən istəmirəm siz görəsiniz. Vay. Hadi bədim çəkilin. Baş. Şəşu dayı sən xal oğlusan sənə olar. Bizə burada cavan deyə Şəmi o. Hə, bildim də. Camatın arvadının şəklinə baxmayın. Hayır, buna bak ya. Şu şeyh kızdı. Hadi yaxşı, aksakal. Bunun yaşına bak. Belə geyim geyinərlər mi bu yaşda? Ay şu şeyh. Bəs mən nə qayırım? Mən yazıq. Gör mənim arxamda nələr danışırlar. Sən dedim dıqış kızdı, onu alma. Hayır, buna bak ya. Bunu təcili sürətlə yandırmaq lazımdır. Şirin! Hə? Ay Şirin! Hə, eşitirəm, eşitirəm. Şirin! Gel bura. Ver bura benzini. Bunu, bu albomu. Təcili sürətlə yandırmaq lazımdır, yoxsa bu albomdan bir dənə şəkil internetə çıxsa, vəsəl, mənim evim batdı. Başa düşdüm. Yandırmağı tül eləmək lazım, tül. Tül, tül. Yağmur, tül. Vəsəl. Burada olanlar burada qalır. Gedib də qıraqda, bucaqda, ağzınıza gələni heç yerdə heç kim quşlamasın. Boş üçün şöşür. Məşğul olarsan bu uşaqlardan hamısı ilə. So. Təzə Cülüçka, fışfışonuçka tarıxmışdıq. Öncəsən mənim əzizim, mənim gözəlim, mənim şirinim, dadlım. Sənin bu
Ərin var idi, o mənşəyi bilinməyən ərin. Bəbir. Ada bax, hey bəbir. Getdim onun söhbətini həll elədim. Da elə biabırçılıqlar oldu orada. Elə pis məqamlar oldu, mən onu dilimə gətirib danışa bilmirəm. O bəbir var ha, bəbir. Dovşan kimi bir dənə qaçmaq qaçdı. Bir dənə qaçmaq qaçdı ki, Cəhmat dedi, "Ə, bu boy da kişiyə bax, boya bax, buxuna bax, qaçır." Ayşəli. Al bu telefonu. Gör saytlarda nələr yazıblar. Nə yazıblar ya? Nələr? Bax gör. Təzə gül. Bu nə şəkillərdir yenə çıxdı. Bu nə şəkillərdir yenə çıxdı bu. Baseyində çiməndə əyninə bir şey geyinə bilmirdin sən. Bu nədir? Bunu hansı ərin yayıb sənin? Bir abırçılığa bax ya. Bir abırçılığa bax ya. Bun... Mən baxa bilmirəm. Kim yayıb onu yenə? Kim yayıb? Hansı ərin yayıb sənin? Kim? Sualıma cavab ver mənim. Mən nə bilim? Hansı ərin yayıb? Birdi, ikidi, öldü. Mən nə bilim? Zibilə keçdikdə bizdə zibilə.